Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz məktəblilər, 9-cu sinif dərsliyindən çoxbucaqlılar mövzusunu, yəni qaydalarını və çalışmalarını qeydə alıram. Dərslikdə olan nəzəri hissəni ekrana yerləşdirmişəm. Uşaqlar, inanın ki, dərsliyinizdə çox gözəl formada məlumat verilib. Mütləq fənn müəlliminiz dərsdə keçir, amma siz də kitabdan da mütləq oxusanız faydalıdır. Yerləşdirmişəm ekrana, çoxbucaqlar belə başlayır, tərifi verilir çoxbucaqlının. Diqqət edin, sol tərəfdə çoxbucaqlıya aid nümunələr, sağ tərəfdə çoxbucaqlı deyil nümunələr göstərilmişdir. İndi biz birazdan onun çoxbucaqlının qaydaları ilə tanış olacağıq. Burada nə yazıb? Çoxbucaqlı müstəvi fiqurdur. Tərəfləri müəyyən sayda düz xətt parçalarından ibarətdir. Çoxbucaqlı qapalı fiqurdur. Qapalı fiqurdur. Müstəvini iki hissəyə ayırır. Çoxbucaqlı onun təpələrini göstərən hərflərlə adlandırılır. İki cür olur. Qabarıq və ya çökük. Təkrar edirəm. Çoxbucaqlı iki cür olur. Qabarıq çoxbucaqlı, çökük çoxbucaqlı. Dərsliyinizdə nə gözəl, onu rəngli formada göstəriblər. Göy, qırmızı. Burada nümunə var. Baxın, çoxbucaqlı çəkilib. Adını yazıblar. A, B, C, D, Y çoxbucaqlısı. Təpələrini göstəriblər. Tərəflərini göstəriblər. Diaqonalını göstəriblər, yəni onun diaqonallarından birini göstəriblər. Çox gözəl formada. Qabarıq çoxbucaqlının tərifi qeyd olunub burada. Çökük çoxbucaqlının tərifi qeyd olunub. Yəni, qabarıq çoxbucaqlı, məsələn, tanıdığımız üçbucaq, bu qabarıqdır. Niyə? Yəni, onun hər hansı bir tərəfini uzadanda uşaqlar, fiqur tamamilə həmin xəttdən bir tərəfdə qalır. Tamamilə. Bu, qabarıqdır. Amma bir də var çökük. Yəni, çökük fiqurlarda, məsələn, olsun belə bir fiqur. Çoxbucaq, amma çökükdür. Çünki, məsələn, onun deyir ki, bax, bu tərəfi uzadanda, fiqurun yarı o hissədə qaldı, yarı bu hissədə. Yəni, bu çökükdür. Bir də burada düzgün çoxbucaqlı haqqında məlumat verilir. Bütün tərəfləri və bütün bucaqları bərabər konqruent olan çoxbucaqlı, düzgün çoxbucaqlı adlanır. Nümunə göstərilib, təkrar edirəm. Düzgün çoxbucaqlının tərəfləri bərabər olur, bucaqları bərabər olur, çalışma əllərində də nəzərdən keçirəcək. Bir də qaydaları mən dərsliyidə belə yaxşı görmədim. Məsələn, burada mən istəyirəm qeyd edəm. Birinci qayda, daxili bucaqların cəmi, yəni öncədən qeyd edim, sonra çalışmalarda istifadə edəcəm. Daxili bucaqlarının cəmi hər kəsin əzbərində olmalıdır. 180 dərəcə vuraq, M-2. Bu bir. İkinci qayda. Burada var. Qabarıq M bucağının bir təpəsində M-3 sayda diaqonal çəkmək olar. Yəni, indi bizə lazım olacaq bu qayda deyiləcək, biz bundan istifadə edəcəyik. Dərsliyinizdə yazılıb, bir təpəsindən N-3 sayda diaqonal çəkmək mümkündür. Bir də bu var. Mən bunu çalışmanın deyəsən, tərkibində gördüm. Özəl olaraq mövzu izahında görmədim. Bunu da istəyirəm. Qeydinizdə, əzbərinizdə olsun. N vurulsun. N-3 bölü 2 onun bütün diaqonallarının sayıdır. Qabarıq N bucaqlının. İndi gəlin çalışmalardan qeydə almışam, baxaq. Orada bəzi çalışmalar çəkin filan belə, qabarıq fiqur çəkin, çökük fiqur çəkin deyə onları qeydə almadım. Əsas çalışmaları qeydə aldım, dördüncü çalışma. Qabarıq 8 bucaqlının. 8 bucaqlı. Neçə bucaqlı? 8 bucaqlı. Demək, N8-dir. Neçə diaqonalı var? Diaqonallarının sayı düsturunu yazdım sizin üçün. N vuraq. N-3 böl 2. Bax, qaydanı yazıram, bərabər qoyuram və qaydamızda N hərfinin yerinə 8 yazıram.
8 vurak 8 minus 3 böl 2. 8 vur 5 böl 2. Cevap 20 alınır. İndi orada deyir 12 bucağının cəmi neçə diaqonalı var. 12 bucağlı, neçə bucağlı? 12 bucağlı. Demək n 12-dir. Və biz düsturumuzda, yəni n minus 3 böl 2 düsturunda n-in yerini nə yazırıq? 12 yazırıq. 12 vuraq. 12 minus 3 böl 2 olur 54. İndi isə B bəndinə baxaq. 35 diaqonalı olan çox bucaqlının neçə tərəfi var? Maraqlıdır, qəbul diplidir hətta. Yəni, uşaqlar, düsturumuz ki var, n vur n minus 3 böl 2, bax, hər dəfə düsturu qeyd edirəm, bilinsin ki, haradan gəlib. Bax, düsturumuzda T hərfinin yerinə T diaqonalların sayını göstərir. 35-i yazıram. Yazdım. N minus 3 böl 2 olduğu kimi qalır. 35-i vururam 2-yə çarpaz 70. 70 bərabərdir n vuraq n minus 3. Belə baxanda açıb kvadrat tənliyə gedib çıxırıq, amma mən şifahı qeyd edim, problem deyil. Yəni, nəyə 10 qoyanda 10 vur 7, 70 olduğu üçün. İndi 90-ı siz yazarsınız. 90 diaqonalı olan çox bucağının necə tərəfi var? Hətta şərhlər bölməsində mənə bunun cavabını da yaza bilərsiniz. Belə. İndi isə 5-ci çalışmaya baxaq. Diaqonallarının sayı tərəflərinin sayından 2 dəfə çox olan qabarıq çox bucağının tərəflərinin sayını tapın. Diaqonallarının sayı deyəndə uşaqlar, n vuraq, n minus 3 böl 2 nəzərdə tutulur. Amma tərəflərinin sayı deyəndə n nəzərdə tutulur. Tərəflərinin sayından 2 dəfə çox, bu deməkdir ki, n vuraq 2. Aydındır mı? Tərəflərinin sayını tapın, yəni n-i tapın. Tamam. İndi uşaqlar, baxın, n-ə böləyə hər tərəfi n sıfırdan fərqlidir. İki çarpaz vuraq. 4 üstə 3, 7. Bax, binə. B bəndi. B bəndini sizə də tapışırım bəlkə. Burada bir təpəsindən neçə diaqonal çəkmək olur. Gələk, nıyı tapasın. Nıyı tapandan sonra istərsəniz göstərim. Diaqonallarının sayı, yəni n vuraq n minus 3 böl 2 bərabərdir tərəflərinin sayından 6 dəfə çox. Yəni n vuraq 6. N-ləri ixtisar apardı. 6 vuraq 2, 12. 12 üstə gəl, 3, 15. İndi. Bu, bizdən tərəflərin sayını istəmir, deyir. Bir təpəsindən neçə diaqonal çəkmək olar? Qaydanı qeyd etdim. N minus 3 dənə. Yəni, N-in yerinə 15 qoyub, 15 minus 3, cavab 12. Sonra dərsliyinizdə bu var, bu səhifədə. Çox bucağının daxili və xarici bucaqları haqqında məlumat verilir. Deyilir ki, məsələn, bu çox bucaqlı deyil uşaqlar, deyir ki, deyilir ki, bu onun daxili bucağıdır, deyilir ki, bu onun daxili bucağıdır və daxili bucağı qonşu olan bucaq deyir ki, onun xarici bucağıdır. Deyir, bir də deyir ki, bunların cəmi 180 dərəcəyə bərabərdir. İndi çalışma həllərində lazım olur adama. Yəni, onu yazır. Belə. Sonra burada araşdırma bir təpədən çıxan diaqonallarının sayını göstərir. Cədvəl verilib aşağıda. Məsələn, göstərir ki, 4 bucaqda bir təpədən bir diaqonal çıxır. Yəni, zaten n-3-dü qayda. Yəni, burada n-nın yerinə 4 qoyanda 4 çıxı 3-1. Yəni, qayda ilə bilirik, şəkillə də göstərir. Sonra çağırışmalar gəlir. Bunları da göstərim. Yekunlaşdıray videomuzu. Əslində qeydə almışam. Amma istəyirəm ki, baxın, səhifə istəyirəm olsun. İndi burada bunu da göstərim. Yekunlaşdıray qaydalarımızı qeyd edir. Sonra növbəti videoda növbəti səhifəni də yerləşdirərəm. Amma 9-cılardan xahişim var. Aktiv olsunlar. Like-lar çox olsun. Tamam. 6. Şəkildəki hər bir çox bucağın, daxili bucaqlarının cəmini tapın. Uşaqlar, birinci bənd. Neçə bucaqlıdır o? 4 bucaqlı. N-ı 4-də bərabərdir. Qaydanı sizə vermişəm. 180 dərəcə vuraq. N-2. Qaydana N-ın yerinə 4 qoyaq. Yəni, bunun yollarını yazaq ki, müəllimə baxanda bilsin ki, nə artan gəlib. İndi ikinci bənd. Uşaqlar,
İkinci şəkildə n neçədir? Baxın təpələrin sayına. 3, 4, 5. Gördünüz mü? 5. Demək, n orada 5-dir. İndi qaydamızda nəyini yeri uşaqlar? N-nın yerinə 5 qoyuruq. 5 minus 2 olur 3. 180 dərəcə vur 3 olur 540 dərəcə. Üçüncü bəndi sizə saxlayım. 1, 2, 3, 4, 5, 6, 7. Orada nın 7-də mənə şərhlər bölməsində yaza bilərsiniz. Daxili bıçaqlarının cəmi neçədir? Dördüncü bəndi dərhal da sizə saxlayacağım. Özünüzü çaşdırmamaq üçün hərifləri sayın. Mənə kim bir dairəyə alın. 5, 6, 7, 8, 9. 9 bıçaqlıdır. Yəni, nı 9-dur. Təpələrin sayı 9-dur. Nı 9-dur. Belə qaydaya görə yazarsın uşaqlar. 7-ci çalışma. Qabarıq çox bıçaq. Daxili bıçaqlarının cəmi 1800 dərəcədir. Neçə tərəfi, neçə diaqnalı var. Əla, qəbul tiplidirlər bunlar hətta. Bax, uşaqlar, qaydamızda 180 dərəcə vur n-2-ni bərabər yazırıq 1800 dərəcəyə. Çünki deyir, daxili bıçaqların cəmi 1800 dərəcə olarsa. 1800 dərəcəni 180 dərəcəyə bölürük, olur 10. 10 üstə gəl 2, 12. N-ni tapdıq. Amma o bizə deyir ki, cavab 2-dən sualı var bizə. A bəndi. Neçə tərəfi var? Yəni, n-i istəyir A bəndində. Cavab orada 12 olur. Amma B bəndində neçə diaqnalı var deyir. Yəni, böyük teni istəyir. Yəni, bunun düsturunu verdim mən. Yəni, n-3 böl 2. Burada düsturda n-nın yerinə neçə qoyuruq? 12 qoyuruq. 12 vuraq 9 bölə 2, 54 alınır. İkinci bəndində düzgün 6 bıçaqlının. Uşaqlar, düzgün A bəndi. 6 bıçaqlı, yəni bərabərdir 6. Daxili və xarici bıçaqlarının cəmi. Burada yazın, daxili bıçaqlarının cəmi. Qayda necə idi uşaqlar? 2 nöqtə qoyaq. 180 dərəcə vuraq n-2. Daxili bıçaqlarının cəmi. Burada n-nın yerini 6 qoyuruq. Bunu siləyim uşaqlar. 6 qoyuruq. Olur 180 dərəcə vuraq 4, 720 dərəcə. Amma, bunu mövzu izahında qeyd etmədim. Qaydaları yazıb qabaq fotosu edərəm. Xarici bıçaqların cəmi 360-dur uşaqlar, onu qeyd etmədim. Yəni, bütün çox bıçaqları da xarici bıçaqların cəmi 360-dır. Oldu mu? Aha, xarici bıçaqların cəmi istəmir bu. İkinci də, ölçülərini istəyir, daxili və xarici ölçülərini. Hərəsi deyir, neçədir? Əlaib yox. Tabaraq, uşaqlar, xarici bıçaqların cəmi 360 dərəcə olduğuna görə, onun bir xarici bıçağına neçə düşər? 6 bıçaqlıdır deyə 360 dərəcə böl 6. Bunu mən sizə qayda kimi verim. 360 dərəcə böl n. Bunu qayda kimi də indi adamlar var, yadda saxlayır. 60 dərəcə. Amma bizdən daxili bıçaq istəyir. Bunu nəzəriyyədə görmədim deyəsən, dərsliyin nəzəriyyəsində ya da fikrimdən yayınıbsa, bunu başa da düşmək olur. Yəni, ümumi hamısı bir yerdə 720-sə bölürük 6-ya, 120. Ya da xarici bıçağı tapandan sonra 180-dən 60 çıxıb 120 yaza bilirik. Ya da 720-ni 6-ya bölə bilirik. Ya da bu var. Dadan var qayda meyillidir. Hər şey üçün qayda öyrənir. 180 n-2 böl n. Bu da var. Yəni, birbaşa burada n-nın yerinə 6 qoyur. 120-ni tapır. Yəni, belə də var. Yəni, uşaqlar, indi yenə deyirəm, uşaqlar qaydaya meyillidir. Bunu daxili bıçağın düsturu, bunu da xarici bıçağın düsturu kimi əzbərləyə bilərsiniz. Amma anlamında dedim. Üçüncü bənd. Düzgün çox bıçağının daxili bıçağlarının cəmi 1080 dərəcədir. Bunu silim uşaqlar izninizdə qoy, səliqən olsun, sevmirəm səliqəsiz deyim. Daxili bıçağlarının cəmi 180 dərəcə vur n-2 bərabərdir 1080 dərəcə. İndi böləyə onu 180-ə 6. 6 üstə gəl 2, 8. İndi sual. Bu çox bıçağın hər bir daxili bıçağı. Bax, uşaqa deyir ki, alfa daxili bıçağıdır. Burada yazıram D, nöqtə B. Qayda ilə gedim istəyirsiniz. 180 dərəcə vur. N-2 böl N. Bunun yerinə 8 qoysaq, 180 dərəcə vur. 6 böl 8. Hesablaya bilərik.
135 derece. İndi burada yazıq H nöqtə B. İndi xarici bucağı beta ilə işarəyə. Uşaqlar, xarici bucağı yenə edirəm. Daxili bucağı qonşudur deyə 180 dərəcədən çıxıb 135 dərəcəni tapa bilərəm və yaxud qayda ilə. 360 dərəcə böl N, yəni 360 böl 8 bərabər 45 deyə yaza bilərəm. Belə. Çox bucaqları qeydə aldım sizin üçün. Uşaqlar, yorumlarda yazırlar, 9-cular aktivdirlər əslində. Mövzunu istəyirlər, amma gördüyünüz kimi yerləşdirirəm. 10-11-lər yox, amma 10-11-lər 9-ların dərsliyini yerləşdirirəm. Sağlıq olsun. Sağ olun, uşaqlar. Sizə uğurlar.